Rusiya prezidenti Vladimir Putin Ukraynada gedən hərbi əməliyyatlarda mövqeyini gücləndirmək üçün Zaporojye Atom Elektrik Stansiyasının partladılmasını əmr edə bilər. Bu barədə Böyük Britaniyanın Times qəzeti yazı dərc edib. Nəşrin məlumatına görə, böyük strateji səhv sayılan müharibənin gedişatı və Wagner muzlu şirkətinin qiyam cəhdi Putini hansısa radikal addımlara sövq edə bilər. Bu, Putin hakimiyyəti üçün çətin məqamdır və deməli, region üçün də təhlükənin artması gözlənilir. Putin siyasi nüfuzunu geri qaytarmaq üçün vaxtından tez qələbələr əldə etmək məqsədi ilə hərbi əməliyyatları gücləndirə bilər. Baxmayaraq ki, Rusiya bunu inkar edir, amma Putinin ordusu artıq Kakhovka su elektrik stansiyasını partladıb. Onların Zaporojye Atom Elektrik Stansiyasına hücum planı da mümkündür, deyə Times yazıb.